Selamünaleyküm, hər birinizi xoş gördük. Yeni bir videomuzda sizlərlə birlikdəyik. Videomuza başlamazdan öncə sizlərdən xahişim videolarımızı bəyənməyi, kanalımıza abunə olmağı, öz fikirləriniz bizlə bölüşüb bizlərə dəstək olmağı unutmayın. Hər kəsə təşəkkür edirəm. Artıq bizdə də bugün qar yağdı. Düzdür, çox qar yağmayıbdı, amma yenə də buna da şükür. Çünki uzun müddət idi, gözləyirdik ki, bir qar yağsın, hava təmizlənsin, ən azından bu mikroblar, bakteriyalar məhv olub getsin ki, həm də gələn mövsümdə daha belə səmərəli məhsuldar olsun. Çünki qarda böyük bir bərəkət var. Biz də dedik, keçilərimiz də bu qardan faydalansın, ona görə keçiləri çıxartdıq, biraz bağda gəzsinlər, həm təmiz havadır, təmiz havada keçilər gəzsinlər, həm də bizim bu damazlıq saxladığımız keçənlin o balacalar, köyər dediyimizdə çəpişlər, onlar da qar görməyiblər, birinci dəfədir qar görürlər, onların da ilk qarıdır bu. Onlar da bir qar görsünlər, oynasınlar belə deyək. Ona görə keçilərimizi çıxartdıq çölə. Yavaş-yavaş inşallah Allahın izninlə heyvanların doğumu yaxınlaşır. Təqribən bir həftəyə 10 günə heyvanlarımız doğmağa başlamalıdır. Çünki təkə qatımından hesablayanda artıq bir 140 gündür təkə qatmışıq. Keçi də 145-155 gün arasında bala verdiyinə görə ortalama 150 günündə bala verir. Hardasa belə götürəndə ən tez 145 günə bala verə bilər heyvan. Yəni 5-6 gün sonra bala verə bilərlər. Ən gec də təqribən 2 həftə sonra bala verər, ən gec bala verən. Biz də belə hesablayırıq ki, təqribən yanvar ayının 26-27-sindən ta fevralın 20-sinə qədər bizim heyvanlar bala verməlidir növbə ilə. Və artıq heyvanlar yelində əməlli başlı formalaşmağa başlayıb. Qarınları da gördüyünüz kimi bəzilərində artıq tam böyüyübdür. Yəni son həftəsi deyək də bunun boğazlığının. Ona görə də bu dövrdə xüsusilə də qarında bala olan heyvanların hərəkət eləməkləri onlar üçün çox faydalıdır. İlk növbədə hərəkət edən bir heyvanın doğumu daha asan olur. Digər bir məsələ, buna el arasında bu balanı çevirmək deyirlər. Yəni ana qarnında balanı çevirməlidir ki, bala doğum pozisiyasına gəlməlidir. Yəni biz bilirik ki, heyvan bala verəndə ilk olaraq balanın ön qabaq ayağından başı gəlməlidir. İlk qabaq ayaq gəlir, sonra baş gəlir. Bu tərs gələrsə bala böyük əksəriyyət belə deyim də, yəni 90-95% əgər təcrübə yoxdursa onu çevirmək çox çətin bir məsələdirsə və yaxud da ki, anında müdaxilə olunub tez balanı çəkib çıxartmaq mümkün olmadıqda, o zaman həm heyvanın doğumu demək olar ki, zülüm olur, həm də balanı 95% bala ölümünlə nəticələnir bu. Ona görə bu son 10 gündə, son bir həftədə yaxşı olar ki, bala verəcək heyvanları heç olmasa gün ərzində bir yarım saat, 1 saat artıq nə qədər imkan varsa çıxardıb gəzdirmək ki, heyvan daha yaxşı bala versin. Bir digər məsələ də bu köyərimiz artıq o da yaxınlaşır bala verməyə. Bir digər məsələ də nədir? Öncəki videolarda dedik, yəni bala olanda ən vacib məsələ nədir? Bu anadan ilk 2 saat ərzində həmin o ağız südü dediyimiz el arasında buna bulama da deyirlər. Yəni ilkin süd. Onun qəbulu ən kritik məsələdir. Çünki anadan təzə olan, yeni doğulan balada heç bir antikor olmur, immunitet olmur. Ona bütün immunitet, antikor hamısı ananın o ilkin südü vasitəsindən keçir. Sizin heyvana vurduğunuz vaksin, ananın özünün canında olan o antikorlar ki, xəstəliklərə qarşı, onun hamısı balaya ondan keçir. Bu ilk 2 saat ərzində çox kritikdir bu südü içizdirmək. Plus da ilk 24 saat ərzində də yenə mütləq buna əməl olunmalıdır. Səbəbi də nədir? Belə bir maraqlı şey deyim sizə. Bu keçi yaradılış olaraq elə yaradılıb ki, heyvanın balasının mədəsi, hansı ki mədəsindəki sorma kanalları bilirik ki, bu bulama nə olur? Qatı olur və
İlk 24 saat ərzində o soğurma kanallarının gözü böyük olur. Heyvandan balanın içdiyi o südü soğurub həzmə ötürə bilir. Yəni ondan faydalana bilir. Onu keçəndən sonra ağız südü almayan balalar böyük ehtimal yaşamırlar. Yəni %90-95% o balanın yaşama ehtimalı yoxdur. Yəni ölür balalar o ağız südünü almayan balalar. Ona görə bu iki məsələyə çox diqqət eləsəniz, İnşallah sürüləriniz də daha sağlam olar, daha məhsuldar olar. Doğulan balalarda xəstəliklərə qarşı immunitetləri daha güclü olar. Bu da artıq heyvanlarımız və balacalar bu qarın keyfini çıxardırlar. Bunlar üçün ilk qardır da, yəni maraqlıdır, oynayırlar. Ümumi heyvanlarımız bu şəkildə bir çöldə təmiz hava alsınlar, özlərini daha yaxşı hiss eləyərlər. Keyfləri açılar da, yəni bunların motivasiyaya ehtiyacları var. Çünki bala verəsidirlər. Biraz da gəzməlidirlər ki, və bu hələbimiz də artıq yaxınlaşır bala verməyə. Bu çöyərdə yaxınlaşır. Qara hələbimiz də yelin gətirir, amma bu ilk balasıdır deyə yəqin ki, hələ bir aya da təqribən bala verər. Fevralın ortasına bəlkə də bala verər. Bunlar da bizim keçən ildən qalma erkəklərdir, erkək çəpişlərimizdir. Bu da əsas sürünün başçısı Təkər. Bunu da buraxmışıq. Orada türmədə olur adətən. Burada biraz istirahət eləsin. Bunlar Sanəndilər. Bu ağlı qaralı olanın dədəsi Sanən idi. Bunun anası yerli ilə hələb mələzi idi. Bu da fəxri bir şey çıxıb. Bu birisi də bizim qara hələbimizlə Sanən təkəmiz vardı. Keçən il onun balasıdır. Sanən hələb mələzidir. Bunlar F1 mələz gedir də bu. Yəni 50% Sanəndir, 50% hələbdir. Bunun anası da yaxşı, təmiz hələbdir, yaxşı heyvandır. Bunun atası da çox ideal bir heyvanın balası idi, təmiz, safran idi. Özü də maşallah olsun, yəni təkə qədər yoxdur, təkə qədər ola bilməz. Çünki təkənin təqribən 3 yaşı var, bunun da 1 yaşı var. Ona görə təkə qədər ola bilməz, amma təkə ilə yarışacaq qədər də böyüyübdür. Ümumi olaraq bu qədər. İnşallah dediyim kimi bir həftə 10 gün sonra balalar olasıdır. Növbəti videolarda görüşərik. Əsas odur sağlıq, salamatçılıq olsun. Allahın izni ilə sağlam bir şəkildə balalar olsun. Allah hər kəsin təsərrüfatına bərəkət versin. Hər kəsin əməyinin qarşılığını görməyi qismət eləsin hər kəsə.